kızlar. Yeni videomda hoş gördük. Videomuza keçməzdən öncə hərkəsin Ramazan bayramını təbrik edirəm. Allah tutduğunuz oruçları qəbul etsin inşallah. Bu günləri quru və çatlayan dodaqlar üçün ev şəraitində çox gözəl bir peeling hazırlayacaq. Bu elə bir peelingdir ki, siz bunu yəni daimi bir qab içərisində saxlayıb hər gün gün aşırı istifadə edə biləcəksiniz. Həm də effekti satın almalardan heç də geri qalmayan mükəmməl bir peelingdir. Keçək peelingimizi hazırlamağa. Peeling üçün bizə 3 məhsul lazımdır. Şəkər tozu, gliserin və bal. İlk öncə bir qaba şəkər tozu əlavə edirik. Ölçüsü miqdarı sizin öz qərarınızladır. Yəni nə qədər istəyirsiniz, o qədər hazırlaya bilərsiniz. Üç çay qaşığı şəkər tozu götürdüm. Onu da nəzərə alın ki, mənim çay qaşığım balacadır. Yəni 3 çay qaşığı götürdüm. 1 çay qaşığı isə bal. Yarım çay qaşığı isə gliserin. Dodaqlarınızı həm ölü dəridən azad edərkən, həm də nəmləndirəcək bir maskadır, yəni peelingdir. Həm maska, həm peeling. İkisi bir arada bir məhsuldur. Gliserin bilirsiniz, dodaqlara, dəriyə necə gözəl nəmlilik verir. Tam qarışdırırıq. Qızlar, mən peelingimi tam həll etdim bal və gliserinlə. Baxın, bu cür bərk bir halda olmalıdır. Əgər sizdə balı çox qatsaz, biraz çox boş olsa, onda yenidən şəkər tozu əlavə edə bilərsiniz. Və mən buna qızlar, rəng verməsi üçün, daha gözəl, daha göz oxşayan görsənməsi üçün evdə olan qida boyaları var, yəni şirniyyatda istifadə olunan. Çiyələkli, limonlu, hansından olsa istəsəz, yəni əlavə edə bilərsiniz. Mən bugün limon tozundan bir damcı atacağım. Yəni siz bunu etməyə də bilərsiniz. Mən sadəcə yaxşı görünsün deyə, göz oxşayan görünsün deyə bir balaca əlavə edib yaxşıca qarışdıracağım. Qızlar, artıq mənim möhtəşəm dodaq peelingim hazırdır. Baxın, rəngi də bu cür oldu. Sizdə əgər varsa çiyələkli, apelsinli, yəni başqa, məndə limonluydu. Hansını istəsəz, rəng qata bilərsiniz. İstəsəz, heç qatmaya da bilərsiniz. Bunu sadəcə görünüş üçün qatdım. Sonra ağzı bağlı bir qab götürürük və yerləşdiririk bura. Heç vaxt xarab olmur. Yəni, o baxımdan narahat olmayın. Ağzı bağlı bir qaba yerləşdirib, qoyursunuz hamam otağınıza və hər gün gün aşırı dodaqlarınızı bununla peeling edirsiniz. Bu zaman həm dodaqlarınız nəmli olacaq, həm vurduğunuz dodaq boyaları dodağınızda çox qəşəng qalacaq. Dodaq quru olan xanımlar, mən bilirəm ki, mat boyalardan, dodaq boyalarından istifadə edə bilmirlər. Çünki yaxşı görsənmir. Baxın, qızlar, bu cür mənim şəkər peelingim artıq hazırdır. Bu cür qoyursunuz və dodaqlarınızı peeling edirsiniz. Möhtəşəm bir peeling alındı. Heç vaxt da xarab olmur. Narahat olmayın, yəni. Belə, qızlar, bu cür hazırlayıb qoyursunuz, dediyim kimi hamam otağınıza ki, əlinizin altında olur və siz bundan hər zaman istifadə edirsiniz. Hələlik qızlar, videomu bəyənib paylaşmağı unutmayın. Sağ olun.